Salam, mən Azərin Qasımlıyam. 16 yaşım var. Uşaqlıqdan mən yaradıcılığa çox böyük sevgim var idi. Hal-hazırda mən aksesuarlar düzəldirəm və paltarlar. Bu yaxınlarda mənim sərgim keçmişdi. Mənim ikinci sərgimdi. Amma belə deyək ki, İlk böyük sərgim idi, çünki həmişə 7-6 modellər göstərdim. Bu dəfə isə 17 modelim var idi və modellər böyük adamlar idi. Həmişə fashion şovlarımda və sərgilərimdə mənim yaşıtlarım, ya uşaqlar iştirak edirdilər. Bu sərgiləri mən əsas portfolioyum üçün hazırlayıram ki, gələcəkdə universitetə girəndə portfolyom olsun əlində. Çünki mən dizaynerliyə gedəcəm. Və çox yararlı olacaq orada bu sahədə portfolyom. Birinci mən aksesuarlar düzəltməkdən başlamışdım. O hardasa 4-cü sinifdən başladım. Birinci paltarları mənim kağızdan olurdu. Kağızdan abörtkalardan, dəmirlərdən, şişələrdən, cürbəcür materiallardan işləyirdim. Sonra 5-ci sinifdə mənim rus dil və ədəbiyyat müəlliməm mənə maraqlı bir təklif verdi ki, bəlkə bir yerdə bir şov keçirdək 8 martla əlaqədar. Bu mənim birinci özəl sərgim idi, mini sərgim. O momentlər məni çox tutdu və çox xoşuma gəldi. Və mən çox sevdim bu işi və fikirləşdim ki, gələcəyimi bu işlə bağlamaq istəyirəm. Fəsillər dəyişilməsi ilə bağlı sərgimdə ən çox, belə deyək, yadımda qalan o moment oldu ki, bütün modellərim çıxdı və axırda mən səhnəyə çıxıram və orada zalda oturan adamların üzlərini görürəm. Hamı gülür, məni təbrik edir. O an böyük bir yüngüllük hiss elədim, çünki bu bitdi. Böyük bir iş bitdi və yük elə bil çiynimdən düşdü. Sərgidə normal belə bayraq giyinilə bilən paltarlarda göstərilmişdilər. Hardasa 7 dekorativ və 10 sadə paltar düzəltmişdim. Bir paltarım var idi ki, yazla qış arası olan dəyişiklikləri göstərirdi. O paltarda elə bil ki, mən gülləri eləmişdim və dəmirdən bir kletkaya bənzər bir yubka hazırlamışdım. Bu paltar onu təsvir edir ki, necə qış yazı elə bil, öz kletkasını alıb, elə ki, güllər butonlar açılmağa başlarkən onların üstündəki buzlar və qar hissəcikləri necə əriməyə başlayır. Aksesuarlar az vaxt tutmur, amma əlbəttə ki, paltarlar qədər uzun çəkmir. Aksesuarlar düzəltmək çox maraqlı prosesdir. Qolbağlarımın çoxunu da mən təbiətlə əlaqədar edirəm. Bijuteriyalarımın bir hissələrinə baxsaq, onlarda təbii güllər də işlənib. Qolbağlarda ya üzüklərdə qəşəng gülləri, balaca gülləri yığıb, qurudub, şüşələrin altına qoyub üzüklər və sırğalar düzəldirəm. Çətin bir proses deyə bilərik, amma çox maraqlı prosesdir. Və adamı
sakitləşdirir, özünə cəlb edir, çəkir. Paltarların cəlməyi də ayrı bir uzun prosesdir. Birinci, mən fikirləşirəm ki, nə ilə əlaqədar bu paltarı cəlmək istəyirəm. Sonra eskiz çəkirəm, bir neçə eskizlər. Sözünüzü, mən paltarları bazasın özüm tikmirəm, bizim yaxınımız tikir. Sonra mən onların üzərində işləməyə başlayıram. Elə bil, şəkil çəkirəm, yaxırda mıncıqları ya şüşədən düzəltdiyim xırda gülləri tikməyə başlayıram. Mənim gənclərə o tövsiyəm olacaq ki, bir işi başlayanda, əgər o iş sizin çox xoşunuza gəlirsə və siz inanırsınız ki, gələcəkdə bu işlə məşğul ola biləcəksiniz və uğur qazana biləcəksiniz bu işlə, qabağa gedin və kimsə deyirsə ki, alınmayacaq ya problemlər olacaq, çətinlik çəkəcəksiniz. Çətinliklər sözün düzü olacaq, amma hər şeyin öhdəsindən gəlmək olar və lazımdır. Sözün düzü bu sərginin hazırlanması prosesində də çox problemlər çıxırdı. Ən çox problem şüşəli paltarımdan idi. Hamı deyirdi ki, alınmayacaq. Mama deyirdi ki, boş ver bunu. Amma mən axıra kimi getdim, dedim ki, yox, mənim mütləq şüşədən paltarım olmalıdır. Çünki çətinlik o idi ki, o şüşəni heç kim kəsmək istəmirdi. 153 üç bucaq kəsmək lazım idi. Onsa heç kim kəsə bilmədi. Mən ideyamı bir az dəyişdim. 153 yox, 46 dənə üç bucaq oldu, amma axır ki, kimsə kəsdi. Ona görə deyirəm ki, qohumlarda da, ən yaxın dostlarda desə ki, alınmır, axıra kimi getmək lazımdır. Thank you.